Bizim və dövlətimizin tarixlə bağlı uzun-uzadı mühasirələr oxumağa vaxtımız yoxdur. Buna görə də keçmişdən danışmayacağım. Mən sizə reallıqlar və gerçəkliklər haqqında danışacağım. Bu sözləri Ukraynanın prezidenti Vladimir Zelenski xalqa müraciəti zamanı deyib. Rusiyanın hərəkətlərinə baxmayaraq, Ukraynanın beynəlxalq səviyyədə tanınmış sərhədləri eyni qalacaq deyə o əlavə edib. Özlərinin müstəqilliyini elan edən dırnaqarası respublikaların tanınması Rusiya Federasiyasının Minsk sazişindən çıxması deməkdir. Dövlət başçısı qeyd edib ki, Ukrayna Normand dörtlüyünün fövqəladə zirvə toplantısı təşəbbüsü ilə çıxış edib. Rəsmi Kiyev ATƏT-in xüsusi monitoring missiyasının tam formada fəaliyyətində təkid edir. Onun sözlərinə görə, Kiyev siyasi diplomatik nizamlanmaya sadiqdir və təxribatlara tabi olmayacaq. Ukrayna heç kimə heç nə verməyəcək deyə dövlət başçısı əlavə edib. Qeyd edək ki, Rusiya 2014-cü ilin fevralında Ukraynanın Kırım Muxtar Respublikasını ilhaq edib. Bundan sonra Ukraynanın Donbas bölgəsində hərbi əməliyyatlar başlayıb. Nəticədə Donetsk və Lugansk vilayətləri separatçıların nəzarətinə keçib. Döyüşlər Ukraynanın silahlı qüvvələri və Rusiyanın dəstəklədiyi qondarma Donetsk və Lugansk respublikalarının silahlıları arasında gedib. Rəsmi Moskva döyüşlərdə iştirakının olması ittihamını rədd edib. Daha sonra 2020-ci ilin sonundan başlayaraq Ukrayna və Rusiya arasında münasibətlər daha da gərginləşib. Donbasda təmas xəttində atəşkəsin pozulması mütəmadi xarakter alıb. Amerika Birləşmiş Ştatları başda olmaqla Ukraynanın müttəfiqləri hərbi və maliyyə cəhətdən rəsmi Kiyevə yardım etsə də, münaqişəyə birbaşa müdaxilə etməyəcəklərini vurğulayıblar. 2022-ci ilin fevralın 21-də Rusiya prezidenti Vladimir Putin xalqa müraciət edərək Ukraynanın Donbas ərazisində yaradılan iki qondarma respublikanı tanıdığını bildirib. O, bununla bağlı fərman imzalayıb. Qərb ölkələri, o cümlədən Türkiyə və Gürcüstan, Ukraynanın bu addımını pisləyib və onun beynəlxalq hüquqa zidd olduğunu açıqlayıblar. Azərbaycan da daxil olmaqla, BMT üzvlərinin mütləq əksəriyyəti Kırım Yarımadası və Donbası Ukraynanın ərazisi olaraq tanıyır.